Allahumma salla ala Muhammadin wa ala Muhammad. İki cəhan sərveri Rəsuləkrəm sallallahu alayhi və alihi və səlləm buyurur ki: Allahə itaatçılıq edən bir kəs, xoş sifət və mənsəb sahibi olsa da, ona alandır. Naadanlıq diriliyin ölümü badbaxdinə abadlidir. İmam Ali bürür ki, nadanlığın zirvəsi nadan insanın öz nadanlığı ilə fəxr etməsidir. Va bürür ki, mən 4 söz söylədim. Allah Teala ayə nazil eləməklə mənim sözümü təsdiqlədi. Dədim: İnsan bilmədiyi şeyin düşmənidir. Bu ayə nazil oldu. Elimləri çatmadığı şeyləri yalan sanarlar. və buyurur ki siz bilmədiyiniz şeylərə düşmən kəsilməyin çimki eləmlərin əksəriyyəti sizin bilmədiyiniz şeylərdir cəmiyyət içində bəzi insanlar həvadi həyatdan o dünyadan kimin gəldiyini əçin xəbər yatırdığını. Belə sözlərlə dini məsxərə edirlər. Sadəcə olaraq həmin insanlar öz ziddəri özlərini nəadânlıq pərdəsinə bürürlər. Hz. Aliə salam bürür ki bədənin 6 halı var. Ruhun da 6 halı var. Bədənin halları sağlamlıq, xəstəlik, ölüm, həyat. Yoxu. Məvəya haldadır. Ruhun halları da belədir. Həyat onun elmidir. Ölüm onun nə adanlığıdır. Xəstəlik onun şəkidir. Sağlamlıq onun əminliyidir. Yüxunun qəhrətidir. O yağlığı da. Onun tərcəssidir. O insanlar ki, o bir həyatının olub olmadığını şək gətirirlər. Bu ruhun altı halların ki saydıq xəstəlik ruhun xəstəliyi şək lidir həzrət Ədir o insan xəstədir çünki burada dördüncüsündə dedi ki ruhun xəstəliyi onun şək lidir Hər insan xəstə insandır, onun rohu xəstədir. Allah təala deyir: "Mən sizi öz ruhumdan yaratdım. Maneviyyəm sizdə həvəldirsiniz." Allah səbəblə insanı həvəli yaradıb. Özü üçün yaradıb dünyada və axirətdə. Salam olat dirəm deyir çi. Ey insan, öz qədər qiymətli bil. Sən bədəndədir, ruhunda insansan. Sədi xirası deyir çi. Bir bəytində bir bələn üzvidir bu bəni adam. Ey ni bilcə vahil dan yaramış adam. Salamu aleykum. wa alaikum warahmatullahi wabarakatuh